Hər bir prezident üçün avtomobil təhlükəsizliyi ən vaciblərin əvvəlində gəlir. Amerika prezidenti Donald Trump prezidentlikdən öncə ultra lüks həyat tərzi ilə özündən söz etdirirdi. Adını dünya liderləri siyahısına yazdırdıqdan sonra Ağ Evdə siyasət kariyerasına başlayan biznesmen prezidentin xidməti maşını da göz qamaşdırır. Maşında əsas üstünlük təhlükəsizliyə verilib. Həmçinin ehtiyac duyulan digər rahat şərait lüksü də var. Nəqliyyat vasitəsi hər cür uğursuzluğa hazırdır. Trump'ın canavar adlandırılan və özündə bir sıra fantastik xüsusiyyətləri daşıyan Cadillac markalı avtomobilini yaxından tanıyaq. Maşına nəzər salanda ən diqqət çəkici xüsusiyyət maksimum təhlükəsizlik və çox bahalı xərcli olmasıdır. Amerika rəhbərinin The Beast, yəni canavar adlandırılan qara rəngli avtomobili demək olar ki, hər cür silahlara və hücumlara qarşı düşünülərək dözümlü yığılıb. Cadillac 8 ton ağırlığında 20 santimetrlik zirehli qapıları və 15 santimetrlik zirehli gövdəsi olan maşındır. Avtomobil ağır silahlardan qoruna biləcək 5 qatlı güllə keçirməz pəncərələrə, minalara, kimyəvi bioloji silahlara, hətta ballistik raket hücumundan belə müdafiə qabiliyyətinə malikdir. Dəyəri 15 milyon dollar olduğu söylənən bu fantastik avtomobilin pəncərə şüşələrinin qalınlığı 12 sm, qapılarının ağırlığı isə Boeing 757 təyyarəsinin qapılarının ağırlığına bərabərdir. Maşının bomba əleyhinə qoruyucu lövhə üzdüyü var. Yanacaq çənini belə patlatmaq istəsəz, mümkünsüzdür. Yaxından ateş açsaz belə, maşın bu hücumu zərərsiz adlada bilmək qabiliyyətindədir. Çünki orada zirehli üzdüklərlə bürüdülüb. Həmçinin maşının zirehli alt hissəsi mina hücumlarına qarşı dözümlü bir şəkildə yığılıb. Avtomobil mərmilərə belə tab gətirə biləcək səviyyədədir. Onun vahiməli görünüşü isə hücum etmək istəyən şəxslərə qarşı xüsusi bir psixoloji baskıdır. Nəqliyyat vasitəsinin ön hissəsində gecə görmə kamerası, GPS izləmə sistemi, göz yaşardıcı qaz var. Bu sistem istisna hallarda operativ əlaqə ilə yardım almanı təmin edir. Mina patlayışına qarşı da avtomobilin alt hissəsi zirehlərlə üzlənib. 5 qatlı qurşun keçirməz şüşələr isə zireh deşici mərmilərə qarşı belə davamlıdır. Saatda 100-135 km sürətlə hərəkət edə bilir. ...49 santimetrlik rezin təkərləri isə istənilən fövqəladə halda hərəkət etmə qabiliyyətinə malikdir. Avtomobil V8 mühərriki ilə çalışır. Maşın alüminium, titan və keramikadan hazırlanıb. Keçək maşının iç hissələrinə və digər xüsusiyyətlərinə. Maşında pneumatik tüfənglər, fövqəladə hallara qarşı yanğın söndürücü balonlar və vasitələr hazır saxlanılır. Hücum və yaralanma riskinə qarşı avtomobildə Trump üçün qan ehtiyatı da hazır tutulur. Oturacağının altında güllə keçirməz zireh yerləşdirilib. Yanında onun peyk telefonu, prezident köməkçisinə və Pentagona birbaşa istiqamətlənən telefon xətti var. Canavarda hücumlara qarşı 2 raket və göz yaşardıcı qaz saxlanılır. Qapılarının pəncərəsi çox az endirilə bilir və arxa oturacağının yanında həyəcan düyməsi və ehtiyat oksigen mənbəyi var. Cadillac-ın maksimal tutumu 7 nəfərdir. Arxa və qabaqda 2 və 2 olmaqla 4, orta hissədə isə 3 sərnişin yerləşir. Maşının arxa işıqlarının altında raket mərmiləri hazır saxlanılır. Trump General Motors'a hazırlatdığı bu avtomobildə olacaq bir hücumdan sağ çıxma şansına sahibdir. Bu səbəbdən maşın dünyanın ən təhlükəsiz və etibar edilə biləcək nadir nəqliyyat vasitələrindəndir. 12 ədəd hazırladığı deyilən Cadillac tankın tam müasir formasıdır desək, yanılmarıq. Arxadan, önlən, yeraltı, yerüstü və qəfil hücumlara qarşı davamlı bir canavardır. 12 ədəd olan avtomobildən maşın karvanlarında hücumdan mühafizə çaşqınlığı taktikası kimi də istifadə edilə bilər. Avtomobil xas olduğu xüsusiyyətləri ilə istənilən növ silahları qarşısında aciz qoyur. Beləcə, bu videonun da sonuna gəldik. Daha maraqlı videolar üçün abunə olmağı unutmayın.